Azərgold Qapalı Səhmdar Cəmiyyəti və Heydər Əliyev Mərkəzinin təsis etdiyi Qarabağ İnciləri sikkə dizaynı müsabiqəsi sona çatdı. Mükafatlandırma mərasimində müsabiqənin qalibləri açıqlandı. Belə ki, müsabiqənin münsiflər heyətinin yekun qərarı ilə Daş İzlər adlı dizayn layihəsinin müəllifi Əli Əmirov 1-ci, Laləzar Körpüsü adlı dizayn nümunəsinin müəllifi Emin Aslanov 2-ci və Qarabağ Həyat Ağacı dizayn nümunəsinin müəllifi Elnarə Dadaşzadə 3-cü yerin sahibi qismində seçildi. Müsabiqənin sonuncu mərhələsi onlayn səs vermə yolu ilə ən çox 1258 səs toplamış Nərmin Rüstəmlinin Şuşa Qarabağın İncisidir layihəsi isə izləyici rəğbəti nominasiyasının qalibi oldu. Mükafatlandırma mərasimində birinci yerin qalibinə 3000 manat, ikinci yerin qalibinə 2000 manat, üçüncü yer və nominasiya qalibinə isə 1000 manat məbləğində pul mükafatı və diplomlar təqdim olundu. 2 ay ərzində uzun bir prosesdən keçərək demək olar ki 887 iştirakçı arasından 3 qalib seçildi münsiflər heyəti arasından. Münsiflər heyətinin arasında da bildiyiniz kimi tanınmış rəssamlar, dizaynerlər və Heydər Əliyev Mərkəzinin və Azərgoldun demək olar ki, nümayəndələri iştirak eləyib və əminəm ki, bu sikkələr dövrədə olduğu müddətcə, yəni illərcə, bəlkə də əsrlər boyunca bu dəyərlərimizin təbliğinə xidmət eləyəcəkdir. Xanlı Xalçasının mərkəzindən ornamentli əsas götürmüşəm. Və onun daxilində Qarabağı təsvir etmək istədim. İşğaldan azad olmuş rayonlarımızı və işğaldan azad olmuş rayonlarımızın hər birinə məxsus tarixi abidələri orada əks etdirdim və xəritədə olduğu sırasıyla uyğunluqla təsvir etdim. Bir də mərkəzdə yerləşən at və üzərindəki döyüşçü burada həm Qarabağ atını təmsil edir və eyni zamanda xalqımızın qəhrəman ruhunu təmsil edilmiş kimi. Xatırladaq ki, Azərgold Qapalı Səhmdar Cəmiyyəti və Heydər Əliyev Mərkəzinin birgə təsis etdiyi Qarabağ İnciləri Sikkə Dizaynı müsabiqəsi Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Şanlı Ordumuzun vətən müharibəsində əldə etdiyi parlaq qələbəyə həsr olunub. Dizayn müsabiqəsi işğaldan azad edilən torpaqlarımızın qədim tarixin mədəniyyəti, incə sənəti, qeyri-maddi mədəni irs nümunələrinin təbliğinə xidmət edir.